Salam, sənin səsinə baxırsınız. Sumqayıtda Yaşıldərə adlı massivdə məskunlaşan Laçından olan məcburi köçkünlərin dərdinə əlac edən yoxdur. Bir müddət əvvəl massivlərinə yol çəkilərkən evləri qəzalı vəziyyətə düşüb. Hara şikayət etsələr də faydası olmayıb. İndi bu köçkünlər qorxa-qorxa yaşayırlar ki, hər an uçan evin altında qala bilərlər. Pis vəziyyətə qalmışam, yalvarım prezidentimizə, xahiş edirəm, ölüm qabağınıza, bizi bu işdən qutarır. Pis vəziyyətə yaşayır, evimiz uçur, dağılır. Çox pis vəziyyətdə, gecə onu yata bilmirik. Şikayətçi Əhmədov Məmməd deyir ki, Azərkörpü tikinti iş apararkən onun evinin arxa tərəfində dərin qazıntılar edib. Nəticədə ev qəzalı vəziyyətə düşüb. Evin divarı uçmaq üzrədir. Özlərinə dəfələrlə müraciət etsələr də buna məhəl qoyan olmayıb. Hətta gecə də yata bilmirik. Mənim gecə şovları, nəvələrimi götürüb qovumlar evində qalırlar. Mən qorxuram bu evdə yaşamaq. Mənim evimi pis vəziyyətə salırlar. Heç bir dövlətdən kömək istəməmişəm, yardım istəməmişəm, öz zəhmətimlə, öz maddi hesabımla mən bu evi yaratmışam, axırda da gəlib bu vəziyyətə mənim evi salırlar. Çox pis vəziyyətə salırlar, yaşamam mümkün də. Evini qəzalı vəziyyətə salmaq bir yana qalsın, hasarını da dağıdıblar. Həyət yanı sahəni də zəbt ediblər. Baxın, görün, burada insan yaşayar mı? Oradan qazı var, şimdi getdiyinə görə, bax, bu vəziyyətə yaramış. Biz burada Hətta mənim zaborumdan 4 metr giriblər səri. Zaborum bu dəqiqə mən qız nəvə, oğul, arvad çölə tabirdir. Zabor töküb qoyurlar çölə. Belə bir şəraitəm belə gəlir. Qardaşım, mənim zaborum da sökdürür. Mənim torpağım da əlindən aldırır. Hətta 4 metr, 5 metr yerimi də əlindən aldırır. Yaxşı, mən bu evi harada yerləşdirim? Yaxşı, yeni plan sonralar mən bərpa elədim bu evi. Mən bunu harada yerləşdirim? Şamaxı rayon icra hakimiyyəti vətəndaşı məcbur edir ki, qəzalı evdə yaşasın. 28 may küçəsi F8 ünvanında yaşayan sakin deyir ki, evi zəlzələ nəticəsində yararsız hala düşüb. Dəfələrlə Şamaxı rayon icra hakimiyyətinin başçısının qəbulunda olan Yusif Həbibovun sözlərinə görə, icra hakimiyyətindən ona deyiblər ki, get kirayədə yaşa. 150 manata kirayəyə ev tapan sakin imkanı olmadığı üçün icra hakimiyyətindən kömək istəyib. Amma ardından növbəti sujetdən biləcəksiniz. Şamaxı rayon icra başçısının mavini Qasım Qasımov vətəndaşa bildirib ki, qurumun kirayə pulunu ödəməyə imkanı yoxdur. Ona yalnız evinin təmiri üçün tikinti materialları verəcəklər. Evinin üç tərəfdən dağıldığını deyən Yusif Həbov bildirir ki, icra hakimiyyətindən məcbur edirlər ki, qəzalı evdə yaşasın. Vətəndaş onu da deyir ki, icra hakimiyyəti yalnız Prezident İlham Əliyevin baxdığı evləri təmir edir. Digər evlər isə qalıb Allahın ümidinə. Fövqəladələr Nazirinin komissiyasının baxış kesildiyi və bərpa gücləndirilmə müayinəsini müayinə edib qoyurlar. Bərpa gücləndirmə də nə deməkdir? Yəni evin bütün qopmuş, müəyyən dağılmış hissələr tam konstruktiv bərpa olunur, vətəndaşa təhvil verilir ki, yəni bu evdə yəni yaşamaq üçün heç bir problem qalmır. Şəmkir sakinləri rayon mərkəzi xəstəxanasının baş həkimi Ayaz İbrahimovun sünüdməçiliyindən danışırlar. Rayonun yuxarı Seyfəli kənd sakini 81 yaşlı şəhid atası Qasım Qasımov deyir ki, dövlət tərəfindən şəhid ailələrinə verilən avtomobili almaq üçün ona lazım olan tibbi arayışı baş həkim vermək istəmir. Arayışı verməməsinin səbəbini də izah etmir. Baş həkim isə bildirir ki, vətəndaşa kömək etmək onun səlahiyyətlərində deyil. Mən şəhid ailəsiyəm, məni Şəmkir rayonunun baş həkimi Ayaz məni incidib, məni süründürüb, mən maşın almaq üçün onun yanına getmişəm, o da məni yaxşı yola salmayıb, məni süründürüb, bana əziyyət veribdi, bir ay məni süründürübdi. İndi mən sizdən xahiş edirəm, siz onun haqqında belə özünüz bir ölçü götürəsiniz, xahiş edirəm sizdən, canaq dedi. Gərək özünün Qarabağ əlli kimi xəstəlik əlili kimi pensiya alsın ki, ona maşın kağızı verək. O da gəlir, yaşlı kişidir, deyir ki, mən şəhid ailəsiyəm, bana maşın düşür, siz vermişsiniz, süründürürsünüz. Yox, ona əgər bizdən xəstəlik əlilliyə görə pensiya almış olsaydı, onda sənət verə bilər
O da əmək pensiyası alır, xəstəlik pensiyası yox. Onu da başa salanda başa düşmək istəmir də, yadır qocadan. Tovuz rayonu Alakol kəndində qəzalı vəziyyətdə olan işıq dirəkləri insanların həyatına real təhlükədir. İşlək olan bu yoldan gün ərzində onlarla sakin gəlib keçir. Zəif küləyin əsməsi kifayət edir ki, 10 min voltluq elektrik xətləri yerə düşsün. Sakinlərin sözlərinə görə, Tovuz rayon işıq idarəsinə dəfələrdən müraciət ediblər. Amma nə gələn var, nə də maraqlanan. Bax, məlumat vermədiyiniz yer qalmır. Bax, bax, baxın, baxın. Gətirib təzə stopa qoyurlar. Stopa da maşallah, eləcə söküyüklər. Baxın, baxın, bax, 3-dən 10 minlik gedir. Bugün burada biz özümüz, gücümüzə təmizlik işlər aparmışıq. Buna baxın, baxın. Bax, bax, bax. Nəyin yoludur? 300 adam orada işləyir. 300 nəfərin yolu var burada, baxın, baxın. Bunların qoyduğu stolpa. Eləcənə böyrünə söküb, yuxarı deyilə belə bağlayıblar. Tək budur, hamısı bu gündədir. Hər hansı vətəndaş ki, 14 dəyəxtdə əzalı vəziyyətlərdir. Gəlib idarənin özündə qanunlu şəkildə şeylə, ərzə ilə müraciət edilməli, sonra tədbir görülməlidir. Yəni, müraciət olub, bildiriş, xəbərdarlıq edilməsə görülmür. Yəni, belə də ki, xəbərdarlıq deyilir, amma qanunu ərzə ilə müraciət edilməlidir. Salyan rayonu Arbatan kəndi Elxan Ağayev adına orta məktəbin şagirdləri çantalarında məktəbə odun daşıyırlar. Təmirsiz və buz kimi sinif otaqlarında təhsil alan şagirdlərin yarıdan çoxu dərsə gəlmir və yaxud da ki, oxumaq üçün Salyan rayon məktəbinə üst tuturlar. Məktəbin ayaq yolusundan tutmuş sinif otaqlarına, pəncərələrə qədər acınacaqlı vəziyyətdədir. Bura Salyan rayon Arbatan kənd orta məktəbidir. Burada da əvvəl tikili olub, amma söküblər, yoxdur. Baxın, bax, bir aşağıdan demək ki, qırıq pəncərlərdən çəkə bilərəm. Bu yer bura dağılmış vəziyyətdədir. Bu istifadə yararsız olduğu üçün qapılar bağlanıb. Bu isə təzə tikilidir. Bura 3-4 il bundan qabaq, bu balaca bir məktəb tikiblər burada. Mən bilən 5 milyon pul ayrılıb, bax buna. 5 milyon pul ayrılıb, heç bura 100 min manat pul yanı xərclənməyib. Məktəbin bəzi sinif otaqlarının pəncərələrini, qapılarını şagirdlər öz aralarında pul toplayaraq yeniləyiblər. Ümumilikdə isə təhsil ocağının əsaslı təmirə ehtiyacı var. Məktəbin emalatxanasına məxsus dəzgahlar isə dəmir əvəzinə satılıb. Salyan rayon təhsil şöbəsinin müdiri Xudaverdi Priyev deyir ki, məktəbin vəziyyəti acınacaqlı olmasa da təmirə ehtiyacı var. Onların sözlərinə görə təhsil ocağı istifadəyə verildiyi gündən indiyədək əsaslı təmir olunmayıb. Arbatan məktəbinin bax, odun peçi. Bu odunları şagirdlər evlərindən sunka ilə gətirirlər. Məktəb əsaslı təmir, tikiləndən bir əsaslı təmir olmuyor. Amma zarı təmirlər olur. Yəni, möhkəm binadır. Sadəcə pəncərə düşürür, şişəli sınır salınır, istilik sistemi dağılıb odun peçi ilə qızdırılır. Yəni, bunlar ama elə bir ciddi problemi olmuyor. Yoxdur. Yəni, su başa tökən, qəza olan, xəta gözlənilən ilə bir şəraiti yoxdur. Mingəçevir Şəhər Bələdiyyə sədri Coşqun Abdullayevin tapşırığına əsasən Heydər Əliyev prospekti 72 ünvanının qarşısındakı yaşıllıq məhv edilib. Sakin Ülvi Abdullayev bizə göndərdiyi videodan aydın olur ki, ərazidə onlarla ağac kəsilib. Vətəndaş iddia edir ki, Coşqun Abdullayev həmin ərazidə qohumuna torpaq sahəsi ayırıb və kəsilən ağaclar da həmin torpaq sahəsinin giriş qapısında məmur qohumuna maneçilik törətdiyindən ağacların məhvinə qərar verilib. Baxın, yaşlılığa baxın, məhv edir. Mingəçevir şəhər bələdiyyəsinin sədri Coşqun Abdullayev məhli yeri ayırıb öz qohumuna. Baxın, indi onun arxasında durub, darvasasına mane olur deyənə ağacları sökür. Qarabağ əlli olan Ülvi adlı vətəndaş deyir ki, 2010-cu ildən bəri torpaq növbəsində olsa da, Coşqun Abdullayev ilk olaraq qohumlarının istəklərini reallaşdırmağı üstün tutur. Vətəndaş onu da deyir ki, ərazidə yerləşən şəhid bulağına da su verilmir. Coşqun Abdullayev isə ərazidə hər hansı ağacın kəsilmədiyini, əksinə protokol qaydalarına uyğun olaraq ağacların köçürüldüyünü və budandığını bildirdi. Biz ağac kəsmirik, məlum, biz... Ağac kəsilməsinlə, budanmasınla bağlı vətəndaşın müraciətini qəbul edirik. Sonradan həmin müraciəti yollayırıb 8 sayılı ekologiya idarəsinə. Onlardan rəy alınır.
rəyalından sonra həmin sahəyə baxan yaşlaşma idarəsinə məktub yazılır ki, həmin ağacın budanması və yaxud da kəsilməsini həyata keçirsinlər. Biz ancaq yazıq oz işinə baxırıq. Biz ağac kəsmirik, nə də budamırıq. Həmin ağaçların yerinin dəyişdirilməsinə bağlı Mingəçevir Şəhər Məhkəməsinin qərarı olur. Bu həftəlik bu qədər. Şikayətlərinizi video çəkib bizim WhatsApp nömrəmizə. Eləcə də Meydan TV-nin Facebook səhifəsinə göndərə bilərsiniz. Hələlik.